Ayaqlarda damarların genişlənməsi, bu sadəcə kapilyarların genişlənməsi şəklində də təzahür edə bilər. Eyni zamanda iri varikslərin, daha böyük damarların genişlənməsi şəklində də təzahür edə bilər. Bunun hansının xəstəlik, hansının kosmetik bir qüsur olduğunu bilməkdən ötürü xəstə mütləq olaraq ayaq üstü pozisiyada rəngli venoz dopler olunmalı və problemin ana damardan, magistral damardan qaynaqlandığı, yoxsa bilavasitə dərimizin altında olan xırda kapilyarların genişlənməsinə bağlı olduğunu aşkarlamaq lazımdır. Varikoz xəstəliyinin, damar genişlənməsinin, damar patlaması deyilən bu xəstəliyin müalicəsində də prinsip bu iki amilin üzərində durur. Kosmetik defektin aradan qaldırılması və sağlamlıq üçün problem olan ana damarda, magistral damarda olan xəstəliyin müalicə olunması. Ona görə də ayaqlarda varikoz xəstəliyi varsa, xəstə əvvəlcə müayinə olunur, xəstəliyin bilavasitə səbəbi aşkarlanır. Bundan sonra əvvəlcə sağlamlıq üçün problem olan ana damar problemi aradan qaldırılır, yəni qapaq çatışmazlığı dediyimiz problem aradan qaldırılır. Daha sonra kosmetik olan kapilyar genişlənməsi aradan qaldırılır. Bəzi xəstələrdə ola bilir ki, ana damarda problem olur, görüntü baxımından hər hansı bir kapilyar genişlənməsi belə olsa izlənməyə bilir. Və ya əksinə, bütün ayaq kapilyar görüntüsü olur, xırda kapilyarların genişlənməsi şəklində təzahür edir, amma ana damarlar normal olur. Yenə deyirik, bunun hansının xəstəlik, hansının kosmetik qüsur və ya ikisinin birlikdə olduğunu bilməkdən ötürü mütləq olaraq xəstə ayaq üstü pozisiyada rəngli venoz dopler olunmalıdır. Varikoz xəstəliyinin müalicəsində də bu problemin kosmetik yoxsa sağlamlıq baxımından olması prinsipi ilə müalicə də bu tipə uyğun aparılır. Belə ki, əgər varikoz genişlənmə, varikoz xəstəliyi qapaqların qüsuruna bağlıdırsa, bu zaman birinci olaraq bu problem aradan qaldırılmalıdır. Varikoz qapaqların qüsurunun aradan qaldırmaqdan ötürü hər hansı bir tablet, hər hansı bir məlhəm yoxdur. Eksperiment xarakterli qapaqları bərpa edən əməliyyatlar vardır, lakin bunlar yalnız eksperiment xarakterlidir, praktik olaraq tətbiq olunmur. Qapaqda olan qüsuru aradan qaldırmaq, yenə deyirik, hər hansı bir tabletlə, hər hansı bir məlhəmlə mümkün deyildir. Bunu aradan qaldırmağın yeganə yolu əməliyyatdır. Əməliyyat iki cür aparmaq mümkündür. Ya klasik cərrahi üsulla, yəni narkozla, kəsiklə, tikişlə, bud nahiyəsində, qasıq nahiyəsində, dizaltı sahədə və topuq nahiyəsində kəsiklər aparılıb damarın çıxarılması yolu ilə və ya hər hansı kəsik, tikiş olmadan endovaskulyar damar daxili yolla aradan qaldırmaq mümkündür. Hansı ki, biz ən çox lazer üsulu ilə bu müalicəni aparırıq. Bu əməliyyatların bir-birindən fərqi nədir? Əməliyyatın fərqi təkcə narkoz kəsiyin olmasında deyildir, həm də kosmetik baxımından fərqi vardır. Belə ki, kəsik aparılır, onun izi və xəstə əməliyyatdan sonra bir 6 aya qədər xüsusi kompresyon çoraplara geyməyə ehtiyac olur və müəyyən xəstələrdə əməliyyatdan sonra limfastaz dediyimiz problemlər yaşana bilir. Amma lazer əməliyyatında isə kosmetik olaraq da hər hansı bir qüsur olmur və xəstələrin 80-90%-ində əməliyyatdan sonra bir gün belə olsun corab geyməyə ehtiyac yoxdur.